Başlayaq, Zülfiyə. Başlayaq. Zülfiyə, səni sərt qadın adlandırırlar. Kim? Çox adam. Səni tanımayan hər kəs deyir ki, çox olduqca sərtdir. Olduqca belə qara qabaqdır. Amma sən belə deyilsən. Mən istəyirəm ki, bugün hüquqşünas, vəkil, aparıcı Zülfiyə haqqında danışmayaq. Dostlarının, ətrafının, əzizlərinin tanıdığı Zülfiyə haqqında danışaq. Zülfiyə kimdir? Haradan başlayaq? Yox, gəlin elə o ciddilikdən başlayaq. Bəli, məni həddini artıq ciddi, bəzən yekə xana, bəzən özündən başqa heç kəsi sevməyən biri kimi qəbul edirdilər. Səbəb çox sadə idi. Apardığım veriliş buna əsas gətirirdi. Çünki mən qanun verilişi aparırdım və mənim apardığım qanun verilişində gülüş yox idi, şov yox idi. Verilişin formatına görə? Verilişin formatı buydu və bir tərəfdə çox ciddi formada dayanmış bir hüquqşünas dayanmışdı. Digər tərəfdə isə onun suallarına cavab verə bilən digər hüquqşünaslar dayanmışdı. Təbii ki, burada səmimiyyətdən söhbət gedə bilməzdi. Burada sadəcə olaraq verilişin formatına uyğun olaraq söhbət eləmək lazım idi. Və bu da kənardan çoxuna xoş gəlmirdi, hətta özümə də xoş gəlmirdi. Yəni, mən o Zülfiyəni sevmirdim. Bu Zülfiyə olaraq o Zülfiyəni sevmirdim. Amma o Zülfiyə mütləq qanun verilişini o cür aparmalı idi. Yəni, o onun formatı. Belə tələb olunurdu, ona görə də belə idi. Belə də aparmalı idi. Zaman gəldi, insanlar, mən sosial şəbəkədə də bir o qədər aktiv deyildim. Ta ki, xəstəlik dövrümə qədər. Amma xəstəlik dövründə insanlar əsl Zülfiyəni tanımağa başladılar. Və gördülər ki, əsl Zülfiyə əslində orada dayanan, sərt, kəskin danışan qadın deyil. Heç kəsi sevməyən, özündən başqa heç kəsi bəyənməyən bir qadın deyil. Əksinə, bəlkə də özündən başqa hamını düşünən bir insandır. Hətta o xəstəliyim dövründə belə mən bu Zülfiyəni qoydum qırağa, o xəstəliklə əziyyət çəkən insanları düşünməyə başladım. Məsələ, sosial şəbəkədə də ona görə aktiv oldum. Çünki sosial şəbəkədə çox insanlar var idi ki, mənim sonda necə olacağımı gözləyirdilər. Çünki, necə deyələr, biz bu xəstəlikdən əziyyət çəkən o tanınmışlar bir növ elə bir nümunə kimi idi o insanlara. Və onlar bizim necə mübarizə apardığımızı görmək istəyirdilər. Və mən öz mübarizəmi günbəgün o sosial şəbəkədə paylaşdım. Və o müddətdə bir dəfə də olsun üzümdən təbəssüm əskik olmadı. Mən buna qayıdacaq. Verilişdə gülməyən Zülfiyə xəstəliklə mübarizədə heç vaxt ağlamadı. Həmişə güldü. Mən buna qayıdacaq. Amma Zülfiyə, mən istəyirəm, lap keçmişə qayıdaq. Lap keçmişə. Bildiyimə görə xalanın himayəsində böyümüsən. Amma bacın, qardaşın əlbəttə ki var. Evin neçəncə uşaqsan? Dördüncü. Xalanın himayəsində böyümüsən, Bakıda böyümüsən, bildiyimə görə Sovetski deyilən ərazidə böyümüsən, düzdürmü? Tək tərbiyə almışsan, xalanın digər uşaqları olmayıb. Necə bir uşaqlığın keçib? Ailəndən uzaq, xala himayəsində? Mən sənə sirr açım. Bunu mən heç yerdə deməmişəm, həmişə qürurla demişəm ki, məni xalam saxlayıb və məni çox nə istəmişəm, əldə eləmişəm. Əslində, mən heç bir kəsə deməzdim ki, öz övladını kiməsə versin. Mənim uşaqlığım bəli, çox qayğısız keçib, yəni hamının sevgisini qazanmışam. Çünki mən o qadının övladı yox idi, o qadının övladı yox idisə, məni ona övladlığa vermişdilərsə, bütün nəsil məni sevirdi. Nə istəyirdim alınırdı, nə istəyirdim geyinirdim, amma bir şey var idi. Mən bugünə qədər ata-ana sevgisindən olduğumu bilməmişəm. Hətta atasını, anasını sevən insanlara çox təəccüblü baxıram. Ki, o necə olur? O sevgini yaşamamışam. Bacı, qardaş sevgisi. İnsan kənardan bacısına, qardaşına baxar, amma yaxınlaşa bilməz. Bu mənim bacımdır, bu mənim qardaşımdır. Mən onların sevgisini hiss eləyim. Onu heç vaxt hiss eləmədim. Heç vaxt, mən onunla məhrum oldum. Çünki xalam çox mühafizəkar qadın idi. O məni hamıya qısqanırdı. Və elə düşünürdü ki, onlardan biri mənə sevgi göstərərsə, məni apararlar. Bu, mənim həyatımda çox qara bir xətt keçib. Əslində, hamı üçün qıraqdan görünən xoşbəxt Zülfiyə əslində xoşbəxt deyildi.
Çünkü o sevgide məhrum idi. Zülfiyə neçə yaşında xalanın himayəsinə verildin? Belə deyim də xalan 6 yaşında verildim. Bəlkə də daha tez verilsəydi mən onu hiss edəməsəydim, başqa cür olardı. Amma 6 yaşında verilmişdim və 6 yaşında Zülfiyə artıq hər şeyi başa düşürdü. Ana, ata. 6 yaşında Zülfiyə atasını da tanıyırdı. Anasını da tanıyırdı, bacı, qardaş. Qardaşını da tanıyırdı və onlarla oynamağa məhrum idi. O bacılarla, o qardaşla lap dalaşmağa məhrum idi. Xalan bunları icazə verir. Bəli, xalan bunları icazə verir. Yəni, səni onlardan uzaqdır. Çox aralı saxlayırdı və bacardığı qədər çalışırdı ki, nə mən onları sevim, nə onlar məni sevsin. Mən o sevgidən məhrum oldum. Və bəlkə də mən o sevgidən məhrum olduğuma görə, bugün övladlarımı hamının sevdiyindən bir qat artıq sevirəm. Elə bil, özümün ala bilmədiyim o sevgini, bəli, üstünə bir az da sevgi qoyub uşaqlarıma verirəm. Mənim hətta burada əlimdə yanıq yeri var, indi bəlkə də görsənməz. Nahid oynuyordu uşaqlardan. Deməli, klyonka yandı, gördüm Nahidin üstündə düşür, attım, əllərimlə tutdum o klyonkanı, yalan klyonkanı havada ki, onun üstündə düşməsin. Mən uşaqlarımı elə sevirəm. Amma özümün olmayıb, uşaqlıq sevgim olmayıb. Və bunu ilk dəfə sənə deyirəm. Amma mən düşünürdüm ki, sənin xoşbəxt uşaqlığın olub. Yəni, adətən tək uşaqlar, tək tərbiyə olunan uşaqlar, onlara hər şey verilir. Hər şeyin var idi. Hər şey və olduqca çox məhəbbət verilir. Hər şeyim var idi. Hətta mən indi baxıram, görürəm ki, o vaxtı mənə öz sevgisini göstərən insanlar belə məni yox, xalamı sevmişdilər. Xalam inciməsin deyə o sevgini mənə göstərmişdilər. Amma mənim özümə lazım olan sevgi ana sevgisi idi, ata sevgisi idi, bacı-qardaş sevgisi idi. Onların hamısından məhrum olur. Zülfiyə, yaxşı, uşaq vaxtı, yenə dönüm keçmişə, uşaq vaxtı məsələn rayona gedəndə, ananla qarşılaşanda, heç mi belə bir arxada, dal-dalıqda, belə qarabağların bir sözü var, səni qucaqlayıb bağrına basmırdı? Yox, xalam yenə də deyirəm, o qədər mühafizəkar qadın idi ki, nəzarət eləyirdi sən? Bəli, o nəzarət eləyirdi və əgər mənim anam da mənə qarşı sevgini görsəydi, ondan küsəcəkdi ki, götür apar. Toxunmaq, qucaqlamaq, yaxınına getmək istəyirdin mi öz doğma ananın? Mən hər an istəmişdim onu, hər an. Hətta mənim yadımdadır, bir dəfə oturmuşduq stolun arxasının altında, oturmuşduq, ayağımı altdan uzatdım, mamamın ayağına toxundurdum. Bütün bədənim əsdi. Xırda bir toxunuş dünyaydı, hə? Çox gözəl başa düşürəm sən. Neysə, mağluma sevmirəm. Onda haradasa bir 10-12 yaşım olardı. Neçə yaşında ailə qurmuşdur? 21 yaşında. 21 yaşında. 21 yaşında, gənc. Çox gənc. Universiteti bitirən kimi. Bitirdim, ailə qurdum, sevirək ailə qurdum. 11 ildən sonra başa düşdüm ki, sevməmişəm. Neçə yaş var idi ailə quranda, həyat yoldaşınız? Eyni yaşıdıydıq. Eyni yaşıdıydıq. Bəzən elə şey olur ki, onu sevgi elə bilirsən ki, sevgi deyilsin. Aldadırsan özünü. Amma bir müddətdən sonra başa düşdü ki, heç də bu sevgi deyilmiş. Və bir də bir şey var ki, mən nə xəyanət etmirəm, nə də xəyanət bağışlamıram. Mən də heç kimi xəyanət eləmirəm, hətta dostuma belə xəyanət etmirəm. Başa düşdüm ki, evliliyinizdə, yəni bu ailənizdə xəyanət üstündə. Bəli, xəyanət oldu və xəyanət hər şeyi bitirdi. Mən, necə deyim, biraz məndə qəddarlıq var. Mən çox rahat kəsib ata bilirəm, çox rahat. Bu qəddarlıq haradan yaranıb? Bəlkə də elə o uşaqlıq dövründə ata-ana sevgisindən məhrum olmuşam, o məndə psixoloji olub, deyə bilmərəm. Yəni, o sevgini görməmişəm deyə hansısa bir məqamda mən nə isə çox rahat kəsib ata bilirəm və ondan ötürü acımıram. Yəni, zamanında siz laf balacı olanda düşünürsən ki, sənə qarşı ədalətsizlik olub? Onu indi də düşünürəm ki, mənə qarşı ədalətsizlik olub. Onun tək uşaq vaxtı yox. Yəni, balaca bir uşağı nəyə görə anasından, atasından qopardım, alırlar. Mənə istəyirsiniz dünyanın nazı neymətini tökərdin ayağımın altına, o bir dənə kasıb ananın sevgisindən artıq ola bilməzdi. Eynən. Ondan mən məhrum oldum. Mən yenə də deyirəm, indi anasını sevən qızları görəndə təəccüblü gəlir mənə ki, ananı necə sevmək olur. Mən ondan məhrum idim. Zülfiyə, bilirəm ki,
Gənc yaşda ailə qurmuşsan, gənc yaşda ayrılmışsan. Sənin xarakterində bir qadının tək yaşaması, tək mücadilə, mübarizə aparması və müəyyən mənada arzularına çatması elə də asan olmayıb. Çox keçmə-keçli yollardan keçmişsən və təmiz qalmışsan, saf qalmışsan, mərd qalmışsan, heç kimi satmadan, heç kimə naxələflik eləmədən, namətlik eləmədən ayaqda qalmaq asan məsələ deyil. Deyir, səni öldürməyən dərd səni gücləndirir. Amma bir şey də var ki, elə bir hadisə də olur ki, o sənin psixologiyanda ya səni mənfi edir, ya müsbət. Mən çox sevinirəm ki, mənim həyatımda olub keçənlər hamısı məni mənfi yox, müsbət edir. Gücləndirib, daha. Bəli, gücləndim və müsbət oldum. Artıq mən kimisə o sevgidən məhrum oldum, o sevgini övladlarımdan əsirgəmədim. Eqoist davranmadım. Bəli, eqoist davranmadım. Dostlarla münasibəti mən çox gözəl bilir bütün dostlarım ki, mən dostlarıma görə canımdan keçməyə hazırım. Bəli, mən dostlarımla gündə bir ortamda olmaya bilərəm. Çünki mənim xarakterimi çox gözəl bilir dostlarım. Mən ola bilər ki, bir insanla bir il görüşə bilmərəm. Amma bir ildən sonra o insan götürər mənə zəng eləyər, gecə saat 2-də, 3-də deyər ki, Zülfiyə, sən mənə lazımsan. Mən həmin an onunla danışa-danışa onun yanına gedərəm və onun yanında olarım. Amma ay bugünlərin bir yerdə olaq, heç mən onun tərəfdarı da deyiləm, bilirsən niyə? Bugün bir yerdə, sabah bir yerdə mən sənin mətbəxini bilim, sən mənim mətbəximi bil. Hansısa bir məqamda da bir-birimizdən incəyəndə sən mənim mətbəximi aç qoy, çölə, mən sənin mətbəximi qoy, elə ondan uzaq olar. Deyirsən, bir məsafələr daha mehriban edir. Bəli, mənə görə məsafələr daha mehriban edir. İnsanlar çox görüşəndə problemlər də çox alır orada. İstər-istəməz orada nəsə bir inciklik yaranır, istər-istəməz orada sənin hansısa bir dediyin söz, əsəbləşib dediyin sözü o gedib əsəbləşib bir başqasına çatdırır. Yəni, mən bu şeylərdən tamamilə uzaqam. Bir müsahibəndə deyirsən ki, mənim dostlarım həddindən artıq çox idi, saylarım bilmirdim. O qədər çox idilər ki, xəstələnəndə onların saylarını bildim. Hə, hə. Mən əslində xəstəliyim dövründə özün də gördün mənim, çünki ən yaxın adamlarımdan biri sən idin, yanımda olanlardan. Sən özün də gördün ki, mən heç kəsə möhtac deyildim. Yəni, heç kəsin ümumiyyətlə heç nəyinə ehtiyacım yox idi, hətta imtina eləyirdim də. Çünki bu mənə də lazım deyildi. Mən bir az, necə deyim, o tipik Azərbaycan qadınıyam. Mənə görə İlqar Mikayloğlunun arvadını İlqar Mikayloğlu özü sağaltmalıdır, ya da sağaldı bilmirsə ölüb getməlidir. Bilirsiniz necə, mən İlqar da üzdədir, mən də üzdəyəm. Tanınmış simalarsınız, bəli. Kimsə sabahlarım hansısa bir məclisdə oturub baxsın, ölür deyə bunun arvadını mən sağaltdım. O sözü mən götürməkdənsə, mən ölməyi seçərdim. Ona görə də mən onu qəbul etmədim. Çünki Allaha da şükür, mən Allah qorudu və hər şey qaydasında oldu. Amma o məqamda mən o maddiyyəti qəbul etmədim. Sadəcə olaraq nə istəyirdim? Dostlarımı istəyirdim. Mən o dostların böyük əksəriyyətini, o məqamda sınadım. Elə dostlarım var idi ki, tutaq ki, İlqarın verilişi olurdu, zəng edirdilər ki, bəs qardaşı çağırmayacaqsan efirə, bacı çağırmayacaqsan efirə. Amma o məqamda bir dənəsi zəng edib soruşmadı ki, bacı vəziyyətin necədir? Mən onsuz da heç nə istəməyəcəkdim onlarla. Heç nə istəməyəcəkdim, heç nələrinə də möhtaç deyildim. Quru kəlmə. Bir dənə zəng etmək. Bax, bunu gözləyirdim onlardan və olmadı. Elə məqamlar var ki, doğrudan da insanlar diqqətə, qayğıya, məhəbbətə ehtiyacı olur. O məqam xüsusilə xəstələnir. Bəli, o məqam elə bir məqam idi ki, o məqamda bəlkə də məni düzdür, Allahın köməyi və insanların duası sağaltdı. Bir məqam da var. O dostlar yox oldusa da, əvəzində 100 minlərlə izləyici oldu mənə dua eləyən. Mən gör nə qədər dost qazandım. O dostları yox, bu dostları qazandım. Həqiqi dostlar. Hə, həqiqi dostlar. Onlar heç birini, bəzilərini heç üzünü də görməmişəm o insanları. Heç tanımıram da kimdir. Mən o insanların duasını hər gün oxuyurdum. Və o dualar mənə ayaqda saxladı.
göydə Allah mənə ayaqda saxladı və bir də İlqarın sevgisi mənə ayaqda saxladı. İlqar bəydən danışmışkən, Zülfiyə, İlqarla necə tanış olmuşuz? Hər bir bir versiyə rəzdirir, amma özəm mənim yaxın dostum, zətnində mən həqiqəti bilirəm. Amma istəyirdim ki, sənin dilindən eşidək bunu, sənin ağzından eşidək. İlqarla tanış olmağım aynı istə olub. Yəni orada mən də veriliş aparırdım. Hökum verilişi, aparırdım. İlqar orada idi. Və günlərin bir günü məni o günlə baxan verilişi var idi, mətbəx rubrikası var idi. Mən ora dəvət elədi və mən ora getdim. O bir böyük üzüyüm var idi, əlcəyə sığmırdı. Üzüyü çıxartdım, verdim onu, qoydu cibinə. Və o üzüyü düzü iki ay, İlqar gətirmişsən, deyirdi ki, hə, gəlirdim, aynısı çatırdım, ay yadımdan çıxdı. Düz iki ay, hər o üzük maşının barda çoxunda olduğu halda, hər gün mənlə o üzüyə görə danışdı, hər gün məni dəvət elədi, hər gün də gələndə də yadımdan çıxdı. Sən bir hüquqşünas kimi, vəkil kimi bunun bəhanə olduğunu hiss eləmirdin? Onda mən İlqardan zəhləm gedirdi. Yox. Hə, hə. Mən İlqardan xoşum gəlmirdi. Niyə? Nə bilim. Mən hamıda necə ki, o İlqar, ciddi İlqar, qara qabaq İlqar belə obrazı var ha, çoxundakı, bu nədir, belə bir o obraz mənə də təsirini bağışlamışdı. Mən də elə fikirləşirdim ki, bu İlqar Mikayloğlu ilə üç dost olmaq olmaz. Yəni, belə düşünürdüm, amma yanıldım. Yanıldım. Çox gözəl dostu, çox gözəl tanıyırsan da, əlbəttə. Çox gözəl həyat yoldaşıdır. İki ay görüşdünüz. Üzük bəhanəsi ilə. Üzük bəhanəsi ilə. İki aydan sonra nə baş verir? İki aydan sonra biz dost olduq. Güva dost olduq. Yəni, o onun siyasəti idi ki, yəni biz dost kimi yaxın olaq. Və altı aydan sonra artıq evlənmək təklifi idi. Və evlənmək təklifini elə bir məqamda oldu ki, mənə imkan vermədi. Hə, getdiyəcəksa, bax, belə bir məqamda. Bu qədər sürətli. Bəli, bu qədər sürətli. Zülfiyə, neçə ildə ailəlisiniz? 9 il. 9 ildə ailənizsiz. İlqar çətin xarakterli adamdır. Yox. Yox. Görünən kimi deyil. Yox. İlqar çox mülayim xarakterdə. İlqar dostcanlı. İlqar vətənpərvər. Onu bilirəm. İlqarın Azərbaycan kişisinə xas olan bütün xüsusiyyətlər formalaşmış bir insandır. İlqar həyatı boyu qadına əl qaldırmaz. Həyatı boyu qadına səsini yüksəltməz. İlqar dostunun, əgər dostu ona ehtiyacı varsa, son qəpiyini belə verər və özünü elə göstərər ki, narahat olma varmı? Və İlqar bütün bu xasiyyətlərə malik olan bir insan kimi, təbii ki, mənim ən çox sevdiyim insandır. Yəni, o çətin xasiyyətdir İlqar deyil. O qıraqdan elə görsəndir, o qıraqdan... Yenə də deyirəm, tamamilə başqa görürsən. Kənardan. Bəli, o deyil. Onların gördüyü İlqar o deyil. Yəni, kənardan İlqarın o görüntüsü, onun haqqında yanlış fikir formalaşdırır. Bəli, mən elementə bir dənə şey deyim. Mən xəstəlik dövründə, bunu hamı bildi ki, məndə, baxmayın, ximiya alan idi, Allah uzaq eləsin, heç kəsə qismət olmasın, amma onu çəkənlər bilir ki, nə olan şeydir. Mən ximiyanı alırdım. Gəh sabahsı nastrenim yüksək olur, əhvalım həmdiyyət yüksək olurdu, gəh ümumiyyətlə depresiya düşündüm. Əlbəttə, hər gün gözümü açanda mənim stolumun üstündə bir dəstə gül görürdü. Hər gün. Bəli. Və hər gün mən depresiyadayam deyən kimi qapıda maşın hazır olurdu, mən harasa gəzməyə gedirdim. 2017-ci ildə xəstəlik. Mən istəyirəm ki, məhz o ilə gedək. Həyat dolu, sağlamlığına diqqət edən, yeməyinə diqqət edən, alkohol içkilər içməyən, siqaret çəkməyən, hətta qazlı su belə içməyən. Bəli, deyəm, yəni yediyini, içdiyinə nəzarət edən, idmanı ilə məşğul olan... Səşqə qalbasa yeniyən bir adam. Bəli, idmanla məşğul olan Zülfiyə... Gəldi mədəsinə xəstələndi. Necə oldu Zülfiyə? Bunu hamı deyir, yəni mənim öz ailəmdə də, İlqarda, oğlanlarım da hətta ki, bütün pis vərdişlərdən kənar olan, öz yeməyinə diqqət yetirən bir insanın mədəsində bu xəstəlik yarandı. Görünür ki, bu heç də qidadan deyilmiş. Bu nədirsə, ola bilsin, məndə anam, bacım, xərçətən dünya bəli, genetik ola bilərdi. Bu məndə oldu. Amma bunu qida ilə
əlaqələndirmirəm. Və mən həyat tərzi ilə əlaqələndirmirəm. Bəli, mən bir maraqlı məqamda deyim. Mən həmin o vaxtı 3 gün diaqnoz qoyulmamışdan 3 gün əvvəl biz İlqarın bir verilişi var idi. İlqarla bir gün biz onu çəkmək üçün Füzuli Müsahibinin bağında olmuşduq. İsmailada. Və İsmailada 3 gün Füzuli Müsahib bizə ancaq kebab yedizdirmişdi. Və mən çox rahat, heç bir fəsad olmadan, heç bir ağrı olmadan, bəli, gəlmişdim və gələndən sonra demişdim ki, kürəyim ağrıyır. Mən də demişdim ki, İlqar ki, ola bilsin orada bağda soyuq oldu, gəl bir dənə gedib alciyərimi yoxladaq. Və mən gedib alciyəri yoxladığımda mənə məlum olmuşdu ki, alciyərimdə yox, mədəmdə şiş var. Mən əllərimi belə göyə qaldırıb şükür eləyəndə həkim demək olar ki, şoka düşmüşdü. Ki, sən xərçəngə şükür eləyirsən. Dedim, bəli, şükür eləyirəm. Dedim, nəyə görə şükür eləyirəm? Dedim, çünki hər gün yuxudan oyananda mən Allahıma dua eləyirəm ki, ilahi, məni balalarımdan sınağa çəkmə. Və bu bəla mütləq mənim evimin qapısını döyməli idi. Deməli, Allah mənim dualarımı eşidib ki, mənim balam yox, məni ondan sınağa çəkdi. Və buna görə mən Allahıma şükür eləyirəm. O dedi ki, biz qalib gələcəyik. Səndəki bu inam var, biz qalib gələcəyik. Gəldi İlqara deyəndə, düzdür, İlqar deyir ki, ayaqdan başa qədər bir titrətmə keçdi içimdən. Amma sonra deyirsən, üzündəki gülüşü görəndə fikirləşdim ki, mən bundan zəif deyiləm. O da məndən bərabər güldü. Və biz gülərək getdik onun üzərinə. Hətta mən bir məqam oldu. O məqamı indi açıb danışıram uşaqlara, tam sağalandan sonra. Həkim dedi ki, 80% ölümdür. 20% riskə girib əməliyyata girmə. 4-cü stadiyada şiş çox böyükdür və bu əməliyyat zamanı səni öldürə bilər. Mən xahiş elədim həkimdən ki, sən məni əməliyyata götür. Mən əzab çəkə-çəkə 1 il, 2 il yaşamaqdansa, qoyun narkoz verin elə rahat ölümdə. Amma bircə xahişim var. Hər şeyə mən qol çəkəcəm, özüm şəxsən qol çəkəcəm. Bundan nə İlqarın, nə də uşaqların xəbəri olmasın. Dedi, niyə? Dedim ona görə ki, biri var ki, qapının altında durub hər an mənim öləcəyimi gözləyələr. Biri də var, adi əməliyyat kimi fikirləşirlər ki, əməliyyata girib çıxacaq. Və əgər çıxmayacamsa, qəflətən eşidələr onu. O, hər dəqiqə, hər an onun əziyyətini çəkməyələr. Və mən qol çəkdim, əməliyyata girdim. Əməliyyata girəndə, o əməliyyatın özündə yəqin olmuşam da ki, əməliyyatda kim olmayıb ki. Qapın qapısı var, əməliyyat qapısı. Onun ağzına çatanda, bunu bizdən başqa heç kəs bilmir. Qapının ağzına çatdım, o qapı açılmalıydı və mən uzatmalıydılar, aparmalıydılar. Mən üzümü Allaha tutdum, mən o qapının ağzında Allahla söhbət elədim. Mən dedim ki, ilahi, ola bilsin bugünə qədər nə isə cavanlıq eləmişəm, səhv eləmişəm, nə isə başa düşməmişəm, səhv eləmişəm, nə isə ölümü dərk etmədən hansısa bir günahı işlətmişəm, mənə möhlət ver, o günahlardan təmizlənim. Məni o günahlarla dərgahına aparma. Və həkim mənə dedi, hazırsan? Dedim, hazıram. Dedi, keçək. Dedi, qayıt ki, məndən nə söhbət elədin? Dedim, dedi ki, narahat olma. Və mən əməliyyata girdim. Əməliyyatdan çıxandan sonra Rasim həkim gəldi, mənə dedi ki, sən də oradan da Allahla söhbət eləmişsən. Və sənə işin olmadı. Və indinin özündə də o mənə deyir ki, sən mənim şah əsərimsən. Mən ona deyirəm, sən mənim qoruyucu mələyimsən. O da mənə deyir ki, sən mənim şah əsərimsən. Doğrudan da eyni şeyə Türkiyədə də təəccüblənmişdilər ki, siz bu əməliyyatdan bu cür necə çıxdınız? Bu bir möcüzə idi. Və mən o möcüzəni yaşadım. Və indi mən Allaha verdiyim sözü yerinə yetirməyə məşğulam. Heç kəsin xətrinə dəymək istəmirəm. Heç kəsi pisliyə eləmək istəmirəm. Hansı bir səhvlərim olubsa da, təbii ki, olub. Hər kəsin səhvi olur. Özün üçün möhlət almışsan. Hə, özümə möhlət İcazə ver, mən indən sonraki yaşadığım həyatda sənin huzuruna təmiz gəlməyəmə icazə ver. Bəli, o mənə o möhləti verir. Zülfiyyə, artıq burada eləyəcəyim səhv artıq bağışlanılmayacaq. Zülfiyyə, bax, elə bir... mən zəmanəndə günahlandırmayacağım, deməyəcəm ki, elə bir zəmanədə yaşayırıq ki, elə bir dövrdə yaşayırıq ki, mümkün deyil, səhvsiz, günahsız, nəsə, belə deyim, yaşamaq, yəni belə deməyəcəm. Çünki hər zamanənin özünə görə çətinlikləri olub, hər zamanənin özünə görə qanunları olub yaşamaq üçün mütləq şəkildə, günah deməyəm, mütləq şəkildə səhv eləyirsən. Səhvsiz yaşamaq o qədər çətindir ki, mənə elə gəlir ki, insan səhvsiz yaşaya bilməz.
belə də bir şey var. Deyir, sənin əgər səhvin yoxdursa və sənin düşmənin yoxdursa, sən heç nə eləməmsən. Həyatda heç bir addım atmamsan. Mütləq şəkildə uğur qazanırsansa, irəli gedirsənsə, addım atırsansa, səni sevməyən insanlar olacaq. Və o insanlar bəziləri sadəcə kənardan sevməməklə kifayətlənir, bəziləri isə bu onları bəs eləmir. Onlar deyirlər ki, sevmirəmsə, mən buna mane olmalıyam. Mən bu adamın, belə deyim, qarşısına belə də sədd çəkməliyəm ki, o gedə bilməsin. Mən bu adama hansı pislik eləməliyəm ki, bu adam addım ata bilməsin. Ayağına tikan kimi dolaşınma. Nə edim? Bax, belə düşünən insanlar var. Çoxdur. Çünki, deyim ki, özüm eşitdiyim, yəni, öz qulaqlarımla eşitdiyim sözlər var ki, biri çox gözəl bir mükafat alıb, digər deyib ki, necə də biz ona mane ola bilmədik. Mən bunu eşitlərdə şok əzətli qalmışam ki, bu onun bəxtinə, tarixinə yazılmış bir, belə deyim, Allahın bir, necə deyim, lütfüdür. Ki Allah ona lütf edib və o imkanları o əldə edir. Sən kimsən ki ona ola bilməyəsən və ya da biləsən? Yəni insan oğlu heç kimdir Allahın zorunda. O artıq qısqançlığın səsli formasıdır. Hə də, yəni o... Bir var o qısqançlığın içində yaşayırsan. Bir də var artıq içində qısqançlığın... Bir ixtiyarı mənim yanımda dedi ona. Yəni sən deyirsən ki, mənim sözüm var, mən bu sözü tutmalıyam. Çətin deyilmi? Çətindir. Sənin sahəndə, mənə deyək ki, daha çətindir. Gəl belə danışaq da, məndə ümumiyyətlə paxıllıq hissi yox idi. Hətta o paxıl insanlara da həmişə yazığım gəlirdi. Niyə? Çünki sən mənim nə qədər paxıllığımı çəkirsən, çək, bu mənə ziyan vermir, sənə ziyan verir. Yəni, mən onsuz da o yolu gedirəm. Sən mənim paxıllığımı çəksən də gedirəm o yolu, çəkməsən də o yolu gedirəm. Yəni, paxıllıq hissi sənə yaddı? Yoxdur. Yəni, mən onun məntiqi anlayıram. Ən təhlükəli insanlar da elə paxıllardır da. Bəli, mən onun məntiqəni başa düşürəm ki, mən sənin paxıllığını çəksəm də, çəkməsəm də sən gedəcəksən. Amma mən əzab çəkəcəm. İçim-içim yiyəcək, əsəbləşəcəm, özüm-özümə zərər verəcəm. Niyə özümə ziyan verirəm, sən qabağa gedirsən deyə? Eynən, doğru. Qoy sənin sevincindən, mən də sevinim ki, sənin sevincindən mənə da pay düşsün. Biraz mənim üzüm gülsün, adrenalinim qalxsın. Niyə də yox? Niyə mən sənin paxıllığını çəkməliyəm ki? Heç vaxt mən insanların paxıllığını ümumiyyətlə çəkən deyildim. Amma səhvlərim bəli olub. Özümə, özüm də, məsələn, bəzən hətta indinin özündə də o səhvlərim üçün Allaha dua edirəm ki, məni bağışlasın. Bilmirəm, bağışlayacaq, bağışlamayacaq, amma möhlət veribsə yəqin ki, bağışlayar. Xırda səhvlər olur. O xırda səhvləri də çalışıram böyük savablarımdan mən onu çıxardım. O səhv addımları uzaqlaşdırım, bacardığım qədər. Və mən yenə də deyirəm, ən böyük xoşbəxtliyim odur ki, bu yaxınlarda bayram ərəfəsi idi. O bayram ərəfəsində mənə zəng eləyib təbrik edən hər bir kəs, kişili qadınla hamı mənə bir dənə təbrik edir. Qardaş necəsin? Yəni, hər qadının işi deyil ki, onu zəng eləyən insanlar onu qardaş gözündə görsünlər. Kişi gözünə görsünlər. Bəli. Onlar mənə qardaş kimi baxdılar. Zülfiyyə, ümumiyyətlə, mən bu şeyi qəbul eləmirəm ki, Azərbaycanda xüsusilə son vaxtlar qadınlar daha çox kişi kimi görsənmək istəyirlər və nədənsə mərd, dürüst, sədaqətli, vəfalı qadına qadın deyil, kişi kimi qadın deyirlər. Əslində, qadının özü, o qadın sözü böyük bir sözdür. Olmaz ki, bizim qadınlarımıza o cür keyfiyyətlərinə görə qadın kimi qadındır desinlər. Mən bir şey deyim sizə, mənim üçün dünyada ən əlçatmaz varlıq olmaq, ana olmaqdır. Siz mükəmməl anasınız? Yox, nə mənada deyirəm? Əgər ana kimi öz yerini tuta bilmirsənsə, övladın üçün ana kimi nəyisə etmirsənsə, deməli, xoşbəxtsən. Mənim şərt deyir ki, özünün dünyaya gətirdiyin uşaqlar. Mənim bu dəqiqə mənə ana deyən bəlkə də 100-dən çox adam var. Mənə ana deyirlər. Mənim bir dənə qızım var,
Deməli, kızım deyəndə öz kızım deyil. Mənəvi kızım. Onu da götürüb cəlaşı kızı var. Bu ona gedim. Bir dəfə İlqarla təzə evlənən ərəfələrdə İlqara demişdilər ki, onun bir dənə qızı var, şikəsli, ortalığa çıxartmır. Axırda İlqarı götürdüm, apardım. Doğrudan da serebral liflic olan bir dənə qız var idi. Mən həmişə onun nəzarətində saxlayırdım, götürürdüm. Mənəvi qız kimi. Hə, mənəvi analıq eləyirdim. O qız da məni görəndə həmişə sevinirdi, uçurdu göylərə. Mən İlqarı apardım, onun anasını da tanış elədim, atasını da tanış elədim, qardaşım, bacım. Hamısını tanış elədim ki, budur və bu uşağı məndən bəli şəhərdə görmək olar və bu uşaq əgər eyb yoxdur, onu mənə qız kimi qəbul edirlərsə, sən də bunu qızın kimi qəbul elə. Yəni, çox barədə hə, mənim əslində iki nəl oğlum var, məndə qız yoxdur. Amma bir dənə də qızım var, həmin qız mənə həmişə yazır ki, tutaq ki, başqa bir qızlarımın şəkilini paylaşıb deyəndə ki, bu mənim qızımdır, altdan götürür, yazır ki, mama. Başa düşürəm ki, qısqanır. Yəni, məndən başqasına... Başa düşürəm ki... Məndən başqasına qızım deməm. Yəni, əgər o bayaqki kişilik söhbətindən danışırsınız ki, qardaş... İndi onu söz deyirlər bu formada. Amma əlbəttə. Mənə o qardaşdan çox o ana sözünü deyirlər, o mənim üçün daha fəxr edir. Daha xoşdur, düzdür. O mənə daha xoş gəlir, daha fəxr edici gəlir ki, mən kimsə məni öz anasının yerinə qoyacaq qədər sevir. Yəni, əlbəttə, bu balaca bir şey əlbəttə, deyil. Əlbəttə, yad bir adama ana demək asan bir məsələ bəli, deyil. Və bu adı ancaq qadına vermək olar. Bunu kişiyə vermək olmaz. Bu ana adını qadın heç vaxt kişiyə deyə bilməzsən. Bunu qadına deyə bilərsən. Doğru. Və ona görə də indi bəzisi qardaş deyir, amma böyük əksəriyyət ana deyir. Və mən də qadınları çox sevirəm. Mən bilirəm. Mən bunu bilirəm. Çünki qadınları sevirsən, qoruyursan, bilirəm ki, həddindən çox sayın hesabını itirdiyiniz xanımlar var ki, onları təmənnasız vəkillik eləmişsən problemləri olanda. Qadının həmişə yanında olmuşsan. Hətta mən bilmədim. Amma daha çox sənin qadın düşməni kimi görürlər. Hə, həmişə məni qadın düşməni kimi görürlər, amma bilmirlər ki, ən çox mən qadınları sevirəm. Və hətta mən o vaxtı yadındadır, başım keçəl olanda ilk dəfə olaraq fotosesiya elədim. Və mən o fotosesiyanı məhz o qadınlardan ötürü eləmişdim ki, onlara stimul olaraq. Onlara stimul olsun, onlar fikirləşməsinlər ki, başım əgər keçəldirsə, mən ayıbdır, çıxa bilmərəm. Mən göstərdim ki, qadın saçsız da gözəl. Əslində sən bizim, belə deyim ki, bir neçə dəfə başqa şəhərdə, yəni Türkiyədə, İstanbulda da görəcəndə başını bağlanmamışdın. Yox, heç vaxt bağlanmamışdın. Bakıda da bir neçə dəfə görmüşdüm sən ki, çox rahat şəkildə açıq. Buna görə məni qınayanda oldu, buna görə güya mən özümü reklam eləyirəm deyənlər də oldu. Onların hamısını qulaq ardına vurdum. Çünki insan, baxın, bu elə bir xəstəlikdir ki, Allah heç kimə göstərməsin. Əlbəttə. Bu xəstəliklə insan özünü necə reklam edə bilər? Necə mümkündür? Yəqin ki, bunu sosial şəbəkələrdə dedilər, düzdür mü? Əlbəttə, bəzisi yazdı reklam eləyir, bəzisi yazdı ki, bu nə deyə, bunu keçəli görməkdən gözümüz yoruldu. Amma onlar başa düşmürdülər ki, siz bunu bu halda olan qadınlara dəstək üçün eləyirsiniz. Mən hətta onkologiya gedəndə məni həkim götürdü, apardı bir dənə palatin. Dedi, gəl bura, getdim, gördüm ki, orada qadınlar oturub, hamısı başı açıb. Dedi, bunlar küçədən başı açıq gəliblər və hamısı başını ona görə açıb. Özəl, yay ərəfəsi idi mənim ximya aldığım dövr yanında, İstanbulda da görüşmüşdüm. Avqusta idi. Avqusta. Həmin o ərəfələr idi, çox isti olur və insana o ximyanın bir istiliyi gəlir ki, o istiliyə dözmək mümkün deyil. İstəyirsən, əynin bulan hər şeyi açıb dökəsən. Və o qadınlar ona rağmen başlarını bağlayıb gəzirdilər. Mənə göstərdi həkim ki, bunlar hamısı küçədən başı açıq gəliblər. Çox rahat baş açıq və hamısı da mənə dedi ki, siz belə deyəndən sonra biz niyə baş açıq gəzməyək ki, burada nə var ki? Bu xəstəlikdir də və onlarda onu yaratmışdımsa, o 2-3 özümü reklam eləyirsən deyənlər mənim üçün mənasız insanlar idi. Onlara heç mən qulaq da asmıram, onlara heç mən cavab da vermirəm, çox onda blok eləyirəm. Və bir şey də var, çoxu da fake profildir. Bax, girirsən, baxırsan ki, sıfır. Nə şəkili var, nə izləyicisi var. Məhz sizin üçün açıb onu. Bəli, məhz mənim üçün açıb ki, mən bunu o bayaq dediyim, mən bunu necə acılayım. Bu, hətta mənim xəstəliyimi belə mənə qısqanan insanlar var idi ki, bu necə oldu, xəstələndi və hamurunu sevdi. Nifə, kimlərdi onlar? Bilmirəm, mən bir şey bilmirəm. Yox, yəni şəxs olaraq demirəm. Ümumiyyətlə, səncə o hansı adamlardı? Bayaq biz dedik də, baxırlar falan. Amma bəzilərin elə öz içimizdən çıxar o adamlar. Əlbəttə. Yəni, yad deyirlər. O yadların səndən iş olmaz, heç vaxt. Mən sizə bir şey, bir hüquqşünas kimi deyim mən bunu sizə.
Hətta oğurluq belə əgər evindən olursa, sən kənarda axtarma. O mütləq sənin evin evinin içindən. İçinə girəndən, çıxandan şübhələ. Bəli, sənin haqqında pis rəy yazan da qıraqda deyil. Üzünə gülən, bağrına basan. Bəli, mənim haqqımda... Bir çoxları. Tutaq ki, mənim haqqımda... Gədəbəyin hansısa bir ucqar kəndində bir arvadın nə borcuna qalır ki, mənə yazsın gözünü reklam edirsən. Dua yazacaq o mənə. Amma o adam ki, mənim böyrümdədir, fikirləşib bu, niyə ölmədi? Əksinə bunu niyə sevdilər? Bir insan, mən gecə şəkilimi paylaşırdım, səhər altında 500, 600, 1000 komment olurdu, hamısı dua idi. Və o girib o duaları oxuyanda dəli olurdu ki, necə dua? Bana niyə dua edirlər? Bu adamı niyə sevirlər? Bu adam niyə sevildi? Bu necə oldu? Bu xəstələndi və sevildi. Onun içinə bir dənə atmaq istəyirdilər ki, nəsə atsınlar. Amma son zamanlar çox xoşuma gələn bir məqam var. Kimsə mənim haqqımda altına səhv nəsə yazanda, mən heç nə eləmirəm. İzləyicilərim girib onları elə bir vəziyyətə salır, axırda özləri pozulur. Öz ixtiyarlarına vermişsən, sevənlərinin ixtiyarına vermişsən. Zülfiyə, sosial şəbəkələrdən danışmışkən, əvvəllər Facebookun aktiv istifadəçisi idin. İndi isə Instagramda aktivsən, mən görürəm mütəmadə olaraq paylaşımlarını. Səhifəni demək olar ki, izləyirəm, hər dəfə paylaşdıqlarına da fikir verirəm. Bu, ikinci Qarabağ müharibəsində də bilirəm ki, bizim işğal olunmuş torpaqlarımıza gedirdin İlqarla bir yerdə. Baxmayaq ki, özün böyük bir müharibədən, yəni səhhətinlə bağlı müharibədən çıxmışdı. Amma buna baxmayaraq o torpaqlara gedirdin özdə. Müharibənin ən qızğın vaxtında gedirdiniz, çəkilişlərdə olurdunuz bir yerdə. Bax, deməyəcəm, qorxmurdun mu? Qorxmurdun, bilirəm. Yox. Qorxmurdun, çünki özün dedin ki... Qorxurdum. Gəl, belə bir məqam deyim. Qorxurdun. Nədən qorxurdum? Mən bayaq dedim ki, xəstələndə şükür etdim, çünki Allah məni özümdən sınağa çəkmişdi. Mən balalarım əsgərik deyidi. Allah bu dəfə mənim balalarımdan sınağa çəkirdi. Mən onda qorxurdum. Onlar üçün qorxurdum. Öz hər ikisi aralarında çox az bir fərq var idi. Müddətlə getdilər hərbi xidmətə. Hər ikisi getdi və onlar gedəndən 3 ay sonra, birinin 6 ay, birinin 3 ay sonra müharibə başladı. Bunun həmin gün müharibə başlayanda qardaşımı apardılar. O həkim olduğuna görə hərbi həkim kimin rütbəsi var idi. Onu apardılar. Bacımın oğlu tankist olduğuna görə bacımın oğlunu apardılar. Bacımın yoldaşını apardılar. Həyat yoldaşın oradadır. İlqar getdi və mən tək qaldım. Və mən tək qaldım, dörd divar və mən ilk dəfə qorxunun nə olduğunu hiss elədim. Özüm üçün qorxmadım. Onlardan birinə bir şey olsa, mən necə yaşayacaqdım? Bunu deyib qorxdum və mən çox yalvardım ki, məni göndərin, gedim ora. Təbii ki, məni göndərmədilər. Axırda məzuniyyət götürdüm özümə. Belə deyirlər də, müharibə anaların lənətidir. Bəli, o məqamda, hətta, bilmirəm, yəqin xəbərim var idi, mən himayəndə olan... Bəli, himayəndə bir uşaq saxlayırdım, Əmrah, o şəhid oldu. O məqamda mən Əmrahın şəhid olduğunu eşidəndə, mən artıq Füzuli tərəfdə idim. O məqamda hətta mən bir bəhanə axtarırdım ki, hansısa yolla gedim, özümü də partladım, onlardan kimsə də partladım. O məqamda onu düşünürdüm. Əmrahın ölümü... Sənə çox pis təsirlərdir, çünki sən onu oğlanlarından belə hesab edirdin. O qədər tərbiyəli uşaq idi, o qədər mədəni uşaq idi. Mən onu, nə bilim, heç vaxt ağlamamışam, amma... Mən Əmrah üçün ağladım iki dəfə və onu öz balam bildim. Durdum da balam idi. İndiyin özündə də evin içində onu axtar. Harasa o pilləkəndən düşməli idi, düşmədi. Bir də görsən, çağırıram, Əmrah. Bir dənə ağrıcam ki, yoxdur. Şərt onu doğmaq deyildi, şərt onu dünyaya gətmək deyildi. O mən balalarımla ayrılmadı. Doğru, səni də çox sevirlər. Səni həddindən artıq çox sevindim. Amma mən sənə bir məqamda deyim də, məni sevənlərin içərisində ən çox bəyəndiyim kimdir? Kimdir? Özüm. Mən xəstələnə qədər mən Zülfiyyə bu Zülfiyyəni sevməyim. Mən belə başa düşdüm ki, sevməyim.
Bütün qayğıdan kənar saxlamışam, başqalarının dərdini yanmışam, onun halına qalmamışam. Nəsə o mənim üçün, o Zülfiyə mənim üçün bir qıraqlı bucaqda qalmışdı. Mən elə bir o Zülfiyəni sevməyə başladım. Öz məninə toxundun, bəli, içərisində saxladığın o qadına toxundun. O qadınla zulayır, nə istəyir, nə yaşayır. Bəli, mən onu başladım əzizləməyə. Mən onu keçəl başını əzizlədim, sonra qıvırcıq saçlarını əzizlədim. Mən onu tamamilə başqa bir sevməyə başladım. Zülfiyə, o qadın nə istəyirdi səndən? Yəni, içindəki o mənin, o Zülfiyən, o ruhun səndən nə istəyirdi? O məndən istəyirdi sevgi, o məndən istəyirdi qayğı. Necə ki, uşaq dövründə mən anamın sevgisini, qayğısını görməmişdim, mən xəstələndə hiss elədim ki, mən özüm də o Zülfiyə o sevgini verə bilməmişim. Mən o Zülfiyəni sevməmişim. Başqa bir Zülfiyə yaratmışdın, bəli. Başqa bir Zülfiyəni insanlara təqdim edirdin və o başqa Zülfiyəni daha çox önə çıxardırdın. Bəli. Mən elə bir həqiqi Zülfiyəni çıxartdım, qoydum insanların qarşısına ki, bax, həqiqi Zülfiyə budur. Əslində bu mənə. Bəli. Bu. Siz bunu tanımarsınız, bu adamı tanımarsınız. Mən elə bir bütün mühafizəkarlığımla onu qorumuşam. Sizin qarşınızda ciddi, belə dayanan bir Zülfiyə var idi. Zülfiyə, bəlkə də bunu insanlar səndən istəyirdilər. Mən bir başqa bir məkanda, Zülfiyə televiziyada işləyirdi. Və televiziya məkanında olan insanların qara yaxmaq çox asandı. Yəni, birinin paltarı ola bilər, açıq ola bilər, birinin imici başqa cür ola bilər, biri dünyaya baxışı başqa cür ola bilər. Hərənin özünün xarakteri var da. Bu xarakterdən insanlar üzdə olan adamların bütün belə bir iç yüzünü görə bilirlər. Üzdə olmayan tutaq ki, evdar bir qadındır. O nə olur olsun, o evdar qadındır. Onu evdəki ailəsindən başqa heç kəs görməyəcək və heç kəs onu müzakirə etməyəcək. Amma televiziyada olduğunsa, səni bütün görənlər müzakirə etməyə başlayacaq. Və biri yaxşını deyəndə, beşi də pisini deyəcək. Mən o beşi mənim pisimi deməsin deyə onlara o şansı vermək istəmədim. Ki, görürsən, buna bax, orada belə güldü, burada belə açıq geyindi. Və mən o Zülfiyəni demək olar ki, azadlıqdan məhrum elədim. Sənə başqalarının fikri maraqlı idi, ümumiyyətlə? Yox, başqalarının fikri maraqlı deyildi. Sadəcə, çünki mən bilirəm ki, sən elə adam deyəsən, kimin nə düşündüyü, kimin nə danışdığı sənin üçün əhəmiyyətli deyil. Mənim başqalarının fikri maraqlı deyildi. Mənim iki oğlum böyüdürdüm, onların fikri maraqlı idi. O da nə mənada? Onlar qətiyyən demirlər, belə eləmək, elə eləmək. Sadəcə olaraq kimsə onların yanında nəsə deyərdi. Onları qoruyurdum. Bəli, mən onları qoruyurdum. İnsanların sənin haqqında deyə biləcək sözlərdən qoruyurdu. O sözlər o uşaqlara pis təsir edə bilərdi və mən o uşaqların heç vaxt kiminsə tənəsinə mi deyim, kiminsə boş yalan sözünə mi deyim əsəbləşməyim və onlara qarşı. Mən övlad böyüdürəm ki, cəmiyyəti yararlı olsun. Hansı bir yararsız adama əl qaldırıb cinayətkar olmasın. Bax, o şey var. Amma indi artıq bunlar əhəmiyyətini itirib, hə? Yox, insanlar artıq məni tanıdı. Artıq mən o qədər çox sevirəm ki, bu insan tamaşaçılarımı, o qədər çox sevirəm ki, mən nə edirəm edeyim, onlar mütləq ona yaxşı tərəfini görürlər. Sevdilər səni. Hə, mən nə paylaşıram, paylaşım. Yenə də deyirəm, bir 500 yazının içərisində bir dənə pis yazacaq, onu da o ətraf sıxışdırıb çıxardacaq. Sənin söz deməyinə ehtiyac yoxdur. Zülfiyə, gələcəm yenə İlqarla olan münasibətimlə. İlqar müsahibələrinin birində deyib ki, Zülfiyəni kitaba bənzətsək, hələ onun çox hikmətləri var. Zülfiyə ilə mənim aramda çox ciddi dost münasibəti var. Hansı ki, Zülfiyə çox gözəl dostdur. Bayaq sən də dedin ki, İlqar çox yaxşı dostdur. Mənə elə gəlir ki, sizin ailənizin belə möhkəm olması, ailənizin belə bünövrə üstündə qurulması daha çox, belə deyim, daha doğrudur. Ailənizin möhkəm olması, təməli, bünövrəsi dostluqdur, hə? Bəli, bəli. Elə əvvəl tanışdığımız da dostluqla başlamışdı. Elə o dostluq da axıra qədər getdi. Yəni, əvvəl olan münasibətlərimiz də dostluq idi. Sonra olan o ailəyə çevrilsək də, elə bir-birindən ayrılmayan iki dost, bir-birini tamamlayan iki dost. Elə bir məqam olur ki, mən hansısa bir beynimdən keçirdiyim sözü İlqar deyil. Və mən çox təəccüblü gəlir ki, mən onu indi ağlımdan keçirdirdim. İlqarın iki oğlu var. Bəli. Birinci nigahından,
Sənin də iki oğlun var. Bizim 4 oğlumuz var, belə deyək. Bəli, sizin, indi mən ona gələcəyəm. Bəs niyə sizin birgə nigahınızdan evladınız yoxdur? Bunu istəmədimmi? Çünki sən elə də... Gəl nəsibə belə... kimi deyim də, qadam ağzı doğan vaxtındır. Yox, nəyə görə? Çünki sən evlənəndə 9 il bundan əvvəl gənc idin. Yox, gəl belə deyim də, mənim 4 oğlum var. O 4 oğlu yer-bəyir eləsəm, bunlar mənim üçün böyük bir şeydir. O şərt deyil ki, bundan nikahdasan, bundan doğmalısan. Xeyr. O qadını kişiyə, kişinin qadına bağlamır. O boş şeydir. Bağlamaq deyil. Hə, yox. Amma bu izdivacdan istəməzdim mi ki, bir qızın olsun, qıvırcıq saçlı? Yox, mənim saçım qıvırcıq deyildi, tanımırdım, sonra da oldu qıvırcıq. Demək ki, haradasa var imiş genetik. Hə, yəqin ki, ola bilsin, haradasa var imiş. Ya anada, ya... Nənədə, kimdəsə olub da... Amma yox, mən xəstəxanada çox xanımlarla indi də əlaqə saxlayıram. Onlarda da əksəriyyətində qıvırcıq çıxır. Ola bilsin ki, nəsə o... Saç tökülənindən sonra ola bilər ki... Sonra ola bilsin ki, orada toxmalarda nəsə baş verir. İndi onu mən bilmirəm, onu elm yəqin. Amma yaraşır, qıvırcıq saçlar yaraşır. Buruq saçlar sizə çox gözəl yaraşır. Buruq da belə, bilək, gəlmə bir şey. Hər nədirsə çox gözəl yaraşır. Amma... Mən xoşbəxt eləyəm, bilirsən nə var? Nə var? Bəlkə də Allah mənə möhləti ona görə verdi. İndi kim mənə yazırsa ki, mən ya anam xəstədir, ya bacım xəstədir, ya özüm xəstəyəm, harada olurlar olsunlar, mən onları görməyə gedirəm. Və çox xoşbəxt eləyəm mənim məqam odur ki, mən onların görüşünə gedib gələndən sonra... Yaxşı xəbərlərini işləyirsən. Onlar elə bil pozitiv enerji alırlar və ayağa qalxırlar. Zülfiyyə, bir yaxınlarda ad günün olacaq. Bəli. Neçə yaşını qeyd edəcək? 50-liyimi. 50-liyimi? Bəli. Vermək olmaz? Yox, heç. Heç. Nə gözləyirsən Zülfiyyə yeni yaşından? Mən hər şeyə açıqam. Yəni, imtihan insan üçündür. Əgər hər hansısa bir... Nəsə bir acılı bir şey gələrsə, mən ona da hazıram. Özümü həmişə o şeylərə hazır edirəm. Yaxşı onsuz da yaxşıdır. Bizə hazır olmaq lazımdır. Amma mənə elə gəlir ki, kifayət qədər imtihan olundu. İndən belə yəqin ki, ancaq balalarımın xoş günlərini görməyi. Balalarının xoş günü deməyəcək. Necə qaynan olacaqsan? Bax, bu sərtliklə. Hə, bax, bu deyir, ən çətin sualı verdin. Bu dəqiqə heç nədən qorxmayan Zülfiyyə qaynana olmaqdan qorxur. Niyə? Niyə? Birdən pis qaynana olaram. Bax, bundan qorxuram. Ehtiyat edirsən. Ehtiyat edirəm. Ona görə də indidən uşaqların evini ayrı-ayrı eləmişim. Gəlinləri gətirəcəm, geçsinlər öz həyatlarını yaşasınlar. Mənə də qulluq eləyərlər, eləməzlər. Neyini özüm başıma çox. Zülfiyyə, pis qaynana kimdir? Pis qaynana... Pis qaynana kimə deyirlər? Pis qaynana odur ki, o uşaqlarını həyatına müdaxilə eləyəm. Mənim istədiyim kimi yaşamalısan deyə bir şey yoxdur. Yəni, hərənin öz gerçəyi var da. Yəni, mənim üçün həyat belə daha rahatdır. Amma başqası üçün bu rahat deyil. Sən mənə sənin üçün rahat olan həyatı yaşatmağa məcbur deyilsən. Deyirlər ki, adətən qaynanalar qısqancı olur. Amma mən deyərdim ki, tək mənim övladımı gəlsin, xoşbəxt eləsin. Mən onu qısqanmıram. Tək mən əksinə sevinərəm. Mənə nə lazımdır? Elə bir qız gəlsin ki, mənim oğlum ondan xoşbəxt olsun. Mənim oğlumun gözünün içi gülsün o qadınla. Bax, o qadın mənim sevdiyim qadınlar. Çünki o mənim balamın üzünü güldürər. O mənim ürəyimcə olmaya bilər. Amma mənim əgər uşağımın onun yanında gözləri güləcəksə, bu mənə bəs eləyər. Yetərli. Bəli. Çox sağ ol Zülfiyyəcan. Sən sağ ol, bizim dəvətliyəm. Mən yenə də deyirəm, Allah amanında ol. Çox sağ ol, Allah kömək olsun. Allah həmişə canına sağ eləsin. Gözəl illər yaşayasan, yeni yaşın sənə yeni uğurlar gətirsin. Xoşbəxt olasan, balalarının xoş günün görəsən. Öpürəm səni.